Hər birinizi salamlayıram. Bu dərsdə 7-ci sinif dərsliyindən Einstein dərslərindən 2 alırdı. Mətnini izah edəcəm. Birinci sualımız söz ehtiyatı ilə bağlıdır. Lüğətdən istifadə edərək katolik, filitalia, pasifist, avtoritar, mühafizəkar sözlərini izah edin. Birinci sözümüz katolik sözünün mənası xristianlıqda əsas məzhəblərdən biri deməkdir. Növbəti sözümüz filateliya sözünün mənası kolleksiya üçün marka və poçt ödənişi nişanlarından yığıb saxlama deməkdir. Üçüncü sözümüz pasifist sözüdür. Pasifist sözünün mənası pasifizm tərəfdarı deməkdir. Bəs indi soruşacaqsınız ki, müəllim, bəs pasifizm nədir? Pasifizm hər cür müharibəni, o cümlədən ədalətli müharibələri də inkar edən siyasi cərəyan deməkdir. Növbəti sözümüz avtoritar sözüdür. Avtoritar sözünün mənası bütün vasitələrlə öz hakimiyyətini və ya təsirini möhkəmləndirməyə çalışan deməkdir. Sonuncu sözümüz mühafizəkar. Mühafizəkar sözünün mənası vaxtı keçmiş, köhnə qaydaları, adət və ənənələri sevən, onlara riayət edən adam, köhnəlik tərəfdarı, köhnəpərəst deməkdir. İkinci söz çalışmamıza baxaq. İkinci tapşırığımız düşün və cavab ver bölməsinə aiddir. Silogizmi tamamlayın. Birinci mühakimə Qay Yuli Sezar Qal müharibəsi haqqında əsərini latın dilində yazmışdır. İkinci mühakimə Albert Einstein Sezarın Qal müharibəsi haqqında əsərini orijinaldan oxuya bilirdi. Nəticəyə yazmalıyıq ki, uşaqlar. Albert Einstein latın dilini bilirdi. Yəni, bu dediyim cümləni nəticə yazmalıyıq. Çünki biz hər iki mühakiməyə görəndə görürük ki, bu latın dilini bilib ki, qan müharibəsi haqqında olan əsərini oxuyub. Belə uşaqlar, üçüncü tapşırımıza baxaq. Mətnin motivasiya və giriş hissələrini müəyyənləşdirin. Mətnə baxaq. Uşaqlar, mətni oxuyanda yəqin ki, özünüz də gördünüz ki, mətnin məzmunu ilə bağlı olmayan mətnin əvvəlində bir lətifə verilib. Əslində, müəyyən qədər mətnin məzmunu ilə bağlıdır, amma bu mətin yəni, bir qədər fərqli başlanacaq malikdir. Elə bil ki, mətnin əvvəlində motivasiya xarakterli lətifə verilmişdir. Yəni, burada bir lətifə verilmişdilər ki, yəni bu lətifə motivasiya kimi götürmək olar. Bəs giriş kimi nəyə götürəcəksiniz? Giriş kimi, buradan baxın, 20-ci əsrin ən böyük alimlərdən sayılan Albert Einstein 1879-cu ildə Almaniyanın Ulm şəhərində Yahudi ailəsində anadan olmuşdur. İlkin təhsilini yerli katolik məktəbində alan Albert 6 yaşından skripkada çalır, təbiət elmləri ilə maraqlanırdı. Yəni, bu girişdir, çünki həmişə giriş hissədə əsas iştirakçı, yəni hadisə, baş verdiyi məkan, yer və vaxt haqqında ümumi məlumat verilir. Məsələn, bu mətin üçün deyəsə, yəni bu mətində əsas obraz hansıdır? Einstein. Einstein haqqında ümumi məlumat verir ki, haralıdır, harada doğulub, təhsilini harada verib. Ona görə də o giriş hissə sayılır. Bir çox mətinlərdə giriş hissə ilə başlayır. Yəni, giriş verilir birbaşa. Amma bu mətində isə başlanğıcda motivasiya xarakterli lətifə verilmişdi. Dördüncü tapşırımıza baxaq. Aşağıdakı lətifələri mətnin hansı hissələrinə əlavə edərdiniz? Bunun üçün də biz mətnə baxmalıyıq.
Əvvəlcə gələk bu lətfəni oxuyaq, birinci lətfəni oxuyaq ki, görək ki, hansı hissəsinə uyğun gedə bilər. Einsteindən xahiş edirlər ki, iki kəlmə ilə nisbilik nəzəriyyəsini başa salsın. O deyir, bu çox sadədir. Baxın, başınızda cəmi iki tük varsa, bu çox azdır. Elə deyilmi? Tamamilə doğrudur. Lakin, boşqabdakı şorbada iki tük görsəniz, aman Allah, burada nə çox tük var deyəcəksiniz. Düzdür? Elədir deyəcəm. Və salam, nisbilik nəzəriyyəsi də elə budur. Uşaqlar, bunu biz mətnin sonuncu hissəsi, yəni bu hissəyə aid edəcək, amma sonuncu hissədə birinci abzasdan sonra, birinci abzas hansıdır? Gəlin, birinci abzası sonuncu hissənin birinci abzasını sizə təqdim edeyim, oxuyum. Einsteini yaxından tanıyan müasirləri onun çox xeyirxah, istiqanlı adam olduğunu yazırdılar. Bu dahi haqqında lətfələrin çox olması bəlkə də onun özünün dərin yumor hissinə malik olmasından irəli gəlirdi. Baxın, bu uşaqlar sonuncu hissənin bu oxuduğum, yəni sonuncu hissənin birinci abzasıdır və biz, yəni mənim oxuduğum lətfəni, yəni o birinci lətfəni bundan sonra əlavə etmək olar. Mən yazırıq ki, birinci lətfəni sonuncu hissənin birinci abzasından sonra əlavə edə bilərik, yəni əlavə etməliyik. Yəni, bu oxuduğum birinci lətfə, yəni bu olsun birinci lətfə, digəri isə ikinci lətfə. Çünki uşaqlar, bu çalışmada iki lətfə verilmişdi. İkinci lətfəni oxuyaq. Einsteinin Charlie Chaplin'in çəkildiyi filmlərdən çox xoşu gəlirdi. Bir dəfə o Chaplinə telegram göndərir. Siz dahi aktyorsunuz. Çünki sizin yaratdığınız obrazları bütün dünya xalqları başa düşür. Einstein. Charlie Chaplin cavabında yazır. Mən də sizə pərəstiş edirəm. Sizin nisbilik nəzərinizi heç kim başa düşmür. Bununla belə siz də dahi adamsınız, Chaplin. İndi gələk mətninə baxaq. Uşaqlar, ikinci lətfəmizi də mətnin sonuncu hissəsinə aid edəcəyik, yəni sonuncu hissəsinə əlavə etməliyik. Amma daha dəqiq desək, sonuncu hissənin ikinci abzasına əlavə etməliyik. Bu birinci abzas idi, elə birinci lətfəmiz buna uyğun getdi. Bu da ikinci abzasdır, görürsünüz kimi. Oxuyaq onu. O yalnız elmə qapılıb, bütün gününü yazı masası arxasında keçirən alimlərdən deyildi. Einstein musiqini, ədəbiyyatı, bədii filmləri çox sevir, skripkada gözəl çalır, bağçılıq, filateliya ilə məşğul olurdu. Baxın uşaqlar, bu sonuncu hissənin ikinci abzasıdır və biz lətfəni, yəni ikinci lətfəni sonuncu hissənin ikinci abzasından sonra əlavə edə bilərik. Növbəti 5-ci tapşırığa baxaq, dil qaydaları ilə bağlıdır. Göy rənglə verilmiş hansı bağlayıcıdan sonra vergül qoyulmalıdır? Mətndə göy rənglə verilmiş bağlayıcıları tapaq, ona uyğun durğu işarələrini müəyyənləşdirək. Uşaqlar, birinci göy rənglə verilmiş bağlayıcımız ona görə dədir. Ona görə də ilə bağlı, yəni kitabda bir durğu işarəsi haqqında bir məlumat yoxdur. Ona görə də, yəni ondan sonra və ondan əvvəl vergül qoyulmur. Ona görə burada qoymuruq. 2. Növbəti 2-dir. Uşaqlar, 2 bağlayıcısından sonra vergül qoyulur. Yəni, qayda olaraq elədir ki, 2 belə ki bağlayıcısından sonra vergül qoyulmalıdır. Növbəti bağlayıcımız çünki bağlayıcıdır. Qaydamız belədir ki, çünki bağlayıcısından əvvəl vergül qoyulmalıdır və vergül də qoyulub. Bizim tapşırığımızda nə deyirdi, nə tələb edirdi? Deyirdi ki, göy rənglə verilmiş hansı bağlayıcıdan sonra vergül qoyulmalıdır? Cavabımız da olacaq ki bağlayıcısı, yəni ki bağlayıcısından sonra vergül qoyulmalıdır. 6-cı tapşırığa baxaq. Durğu işarələrini yerli yerində işlətməklə nöqtələrin yerinə uyğun gələn bağlayıcıları artırıb yazın.
Sonra 6-cı tapşırıqda əvvəlcə gələk cümlələrini oxuyaq. Görək hansı bağlayıcı uyğun gəlirsə onu əvvəlcə artıraq. Sonra durğu işarəsini əlavə edərik. Güc hər şeyə qalib gələr. Amma bu qələbə uzun sürməz. Yəni biz birinci cümləyə amma bağlayıcısını qoymalıyıq. Yəni amma bağlayıcısı uyğun gedir. Çünki amma bağlayıcısı qarşılaşdırma bağlayıcısıdır. Qarşılaşdırma bağlayıcısı necə işlənir uşaqlar? Ziddiyyət təşkil edən cümlələrin arasında da işlənirdi. Yəni təbəssüs mürəkkəb cümlənin tərkibində işlənirdi. Burada amma bağlayıcısı olar. Uşaqlar amma bağlayıcısı cümlədə işlənəndə ondan əvvəl vergül qoymaq lazımdır. Yəni burada amma yazsaz, ammadan əvvəl vergül qoymaq lazımdır. İkinci cümləmizə baxaq. Elə məğlubiyyət var ki, şərəf və şöhrətinə görə qələbədən geri qalmır. Uşaqlar, ikinci cümləmizdə ki bağlayıcısı uyğun gedir. Ki bağlayıcısını qeyd edelim burada. Hə, deməli uşaqlar, ki bağlayıcısından sonra vergül qoymaq lazımdır. Qaydamız var ki, 2-dən sonra vergül qoymaq lazımdır. Yəni, 2-ni yazacaqsınız və 2-dən sonra vergül qoyacaqsınız. Cavanlıq gözəllikdir. Ona görə də ona rəng qatmağa ehtiyac yoxdur. Uşaqlar, 3-cü cümləmizdə ona görə də bağlayıcısını artırmaq lazımdır. Yenə deyirəm, ona görə də vergülün qoymasıyla bağlı heç bir qayda yoxdur. Yəni, ona görə də nə əvvəl, nə də sonra yəni vergül qoymaq olmaz. 4-də. İnsana ən böyük mükafatı da, cəzanı da öz insana ən böyük mükafatı da, cəzanı da öz vicdanı verir. Yəni 4-cü cümlədə da bağlayıcısı 2 dəfə təkrar olunacaq. Burada da yazılacaq və burada da yazılacaq. Bizim da haqqında da qaydamız necə idi? Dedik ki, əgər da bağlayıcı tək işlənərsə, onlardan yəni əvvəl sonra vergül qoymaq olmaz. Yox, əgər da da təkrar olunarsa, məsələn, 2 dəfə təkrar oluna bilər, 3 dəfə təkrar oluna bilər. Əgər təkrar olunursa, sonuncusundan başqa digərlərindən sonra vergül qoymaq lazımdır. Məsələn, deyək ki, burada 2 dəfə təkrar olunub. Bir dəfə burada təkrar yazılıb, bir dəfə də burada. Bu zaman sonuncusundan sonra vergül qoymaq olmaz. Birincisindən sonra vergül qoymaq lazımdır. Yəni, yazacaqsınız ki, insana ən böyük mükafatı da vergül qoyacaqsınız, cəzanı da öz vicdanı verir. Yəni, sonuncusundan sonra, yəni sonuncu da-dan sonra vergül qoymaq olmaz. Uşaqlar, bugünlük dərsimiz bu qədər. Tapşıqlarımız sona çatdı. Sağ olun, özünüzə yaxşı baxın. Nə sualınız olsa rəy bölməsində yazın.